Salam əziz dostlar, dəyərli oxucularım və dinləyicilərim, həmçinin Qadrovcom saytının daimi ziyarətçiləri, YouTube abunəçilərim və sosial şəbəkə istifadəçiləri. DropMe Files saytına həsr olunmuş növbəti 2-ci video dərsliyimdə sizləri salamlayıram və bugünkü video dərsimizdə bu servisə məlumatın əlavə olunması və ləğv olunması qaydası olacaq. Yeni qoşulan istifadəçilərimə özümü tutub demək istəyirəm ki, DropMe Files saytı fayl mübadiləsi servisi sayılır. Yəni böyük həzimli məlumatın bir istifadəçidən digər istifadəçiyə göndərilməsi üçün bu sayt praktik əhəmiyyət kəsb edir. Məlumatın servizə əlavə olunması qaydası üçün bir sıra üsullar və qaydalar mövcuddur ki, onlardan ən sadəsi drop me faylsı yazılan bu simgənin üzərində sol düyməni sıxılması ilə həyata keçirilə bilər. Məsələn biz müxtəlif səbçili olan fayllarımızı servizə əlavə etməyə çalışaq. Gördüyümüz kimi bizim 6 faylımızı servisə çox rahatlıqla əlavə etməyə başladıq və fayllar haqqında məlumatı podrobni düyməsinin sıxılması ilə əldə etmək olar və burada hər bir fayl haqqında həm onun ölçüsü, həm də onun belə deyək, tipi haqqında məlumatı çox rahatlıqla burdan əldə etmək mümkündür. Faylların yüklənməsi haqqında məlumat bu aşağıdakı zolaqlarda veriləcək. Əgər fayllar istər bu servizə bildiyimiz kimi fayllar tək-tək yüklənilir. Baxmayaraq ki, burada fayllar toplusudur, lakin faylların yüklənməsi zamanı ümumi bir e, belə deyək, mənzərə bizi e, səslidir və gördüyümüz kimi faylların servizə əlavə olunması başladı və təxminən bu prosesin artıq 94% belə deyək, gedib və 100% olduqda faylların servizə əlavə olunacaq və lazım gəldikdə bunlar üzərində müxtəlif əməliyyatlar aparmaq olar. Lakin bugünkü dərsimizin mahiyyəti faylların servizə əlavə olunması və onların ləğv olunması olduğu üçün biz ilk növbədə fayllarımızı servizə əlavə edəcək və növbəti mərhələdə isə ə, həmin fayllarımızı servizdən siləcəyik. Yəni ola bilsin ki, bu və digər səbəbdən biz fayllarımızı servizə səf əlavə etmişik. Məsəl üçün bizim nümunəmizdə deyək ki, hər hansı bir fayl, məsəl üçün bu fayl səf əlavə olunub və bu zaman onu silmək tələb olunur. Biz onun üzərində yaradılmış zakrit düyməsi üzərində sol düyməni sıxdıqda həmin fayl siyahıdan silinəcək və beləliklə bu 5 fayl üçün məhz vahid bir link formalaşdırılacaq. Gördüyümüz kimi biz müxtəlif kateqoriyadan olan faylları, hətta mən sizə deyim ki, bura e, e, video faylları da əlavə etmək olar. Gəlin iş masamızdan hər hansı bir video faylı seçək və bu servizə əlavə edək. Məsələn bu faylı seçək və atq düyməsini sıxaq ə faylların servizə əlavə olunması zamanı heç bir sürət məhdudiyyəti qoyulmur. Bu bizim internet sürətimizdən birbaşa aslıdır. Əgər bizdə internet sürəti bir qədər yuxarıdırsa, onda faylın servizə əlavə olunması, yəni upload olunması olduqca sürətli bir prosesdə həyata keçiriləcək. Qeyd etmək istəyirəm ki, bu servizin bir üstün cəhəti də ondan ibarətdir ki, əgər fayl üzərində formalaşdırmış, yəni bu fayllar üçün formalaşdırmış bu linki istənilən bir istifadəçiyə göndərdikdə, baxmayaraq ki, hal-hazırda bu ə yüklənməsırasında müəyyən bir yüklənmə ilə tamamlanmayıb, amma həmin insan qalan faylları köçürəcək, digər faylın yüklənməsini və servisə yüklənməsini gözlə gözləyəcək və yükləni bitirdikdən sonraki mərhələdə o da öz kompüterinə onu yükləyə biləcək. Beləliklə biz düşünürəm ki, DropMe fayl servisinə faylların əlavə olunması və onların ləğv olunması haqqında mövzumuzu tamamlaya bildik. İnanıram ki, yeni öyrənən istifadəçilər üçün bu video dərsi də faydalı olacaq. Odur ki, xeyirxah iş görmək imkanını qaçırmayın. Mövzunu sosial şəbəkələrin birində paylaşın, video dərsimizə səs verin, kanalımıza abunə olun ki, bu video dərsdən digər istifadəçilər də, dostlarınız da yararlana bilsinlər. Hələlik bura qədər, sağ olun.